herkes amaç açılır. Bu günlerle 25 Fevral 2023. Biz Masalı şehrindeyik. Yazıcı publisist, jurnalist tədqiqatçı, bizim gözəl qardaşımız Xudaşirin müəllimin qonağıyıq biz. Deyərdim ki, biz sizin qonağınızı, çünki biz Masalı şəhərindəyik. Əslində, mənim üçün veriş aparmaq, iş görmək çox asandır. Amma bəzi insanlarla görüşəndə biraz da özüm həyəcan keçirirəm. Nəsə, bu nəyə görə baş verir? Bu insanın öz həyatı, yaradıcılığına nəzər salandı, onun gördüyü işlərə və nəhəng işləri görəndə mən də biraz həyəcanlı olub, özümü tələbə kimi hiss edirəm. Xudaşirin müəllim, bu günləri mən bura gəlməyimdə Dodo TV ilə və Dodo qəzetini də həm sizə ərmağan eləyək, əvvəl sizə çatdırmaqdan məqsədim, sizin bu son illərdə gördüyünüz bu böyük nəhəng tədqiqat əsərinin meydana qoymaqlarınızla əlaqəlidir ki, hansı ki bu masalın üzərində 3 dənə kitabınız var. Bu böyük bir elmi işdir. Necə olur ki, siz bu belə bir işi görməyə qərara gəlmişsiniz və yəni mən açığı deyim ki, bu günləri bizim sizə söz verməkdən qabaq bir balaca çəkilir. Çünki sizi kimi bunu mən deyə bilməyəcəm. Mən Kazım Aslanlı barəsində yazan şəxslə görüşməyim. Xudaşirin müəllimlə görüşməyimin səbəbi də odur ki, o burada izah versin ki, nədir olub ki, qərara gəlib Mir Kazım Aslanlı barədə yazmağa, həm onun barəsində, həm də sizin barəsində bilmək istəyirik. Əziz tamaşaçılar, mən İradə Məlikova, Dodo qəzetinin baş redaktoru. 6 ildir ki, faktiki olaraq, jurnalist olaraq çalışıram. Həm də bir ev qızı olaraq, bu zonanın qızı olaraq, mən Mir Kazım Aslanlı barədə tam xəbərsiz olmuşam. Və bugünkü gün sizlərə olan yeni materialları, yeni xəbərləri burada, məhz Dodo TV-nin efirindən dinləyəcəksiniz. Buyurun, Xudaşirin müəllimi dinləyək. Əvvələ, xoş gördük İrada xanım, Dodo xanım, bizim əzizimiz, sevimlimiz. Masalı torpağında sizi salamlayıram və deyirəm ki, xoş gəlmişsiniz. Çox sağ olun. O ki qaldı, bəli, mən tədqiqat işlərinə məşğulam. Masalının ölkəmizin, bölgəmizin, regionumuzun mədəniyyət tarixi, musiqi tarixi, tarixi şəxsiyyətlərinin həyatını araşdırmaqla məşğulam. Eyni zamanda da mən Masalı rayonunun 3 dahi şəxsiyyəti Teymur bəy Bayraməli bəyov, regionumuzun ilk tədqiqatçısı, folklor tədqiqatçısı, Mirkazım Aslanlı, dahi şəxsiyyət, bu şəxsiyyət haqqında bir qədər sonra əhatəli məlumat verəcəm və eyni zamanda Böyəğa Talıblı böyük ictimai siyasi xadim. Bu şəxsiyyətlərin həyatını mən araşdırmışam. Ancaq bugünkü mövzumuz Mirkazım Aslanlıdır. Mirkazım Aslanlı Azərbaycan tarixində bənzəri olmayan nəhəng dahi şəxsiyyət ictimai xadimdir. Çox Mirkazım Aslanlı çox şaxəli elm sahəsində izlər qoyub getmiş şəxsiyyətdir. Yəni, bizim Azərbaycanımızın müxtəlif elm sahələrində iz qoyub gedən şəxsiyyətlərimiz çoxdur, ayrı-ayrı elm sahələrində. Amma bir şəxsiyyət bir ömürdə, bir neçə elm sahəsində xarifələr yaratsın, bu nadir hadisədir. Deyirlər, bu mümkündür, insan bir tərəfdə düzgün iş görür, obursun 50% edə bilir. Sizin buna aydınlıq gətirir. Ona görə qeyri-adi tarixi şəxsiyyətlər, dahi şəxsiyyətlərin həyatları əsasən 3 istiqamətli olur. Ya bunlar övlad gətirmirlər, sonsuz gedirlər. Ya bunlar səfalət, yoxsulluq içərisində yaşayırlar. Yaxud da həyatdan tez gedirlər. Dahilərin talihi verər. Mirkazım Aslanlı o dahilərdəndir ki, bu 3 həyat yolunun 3-ü də ona şamildir. Dünyadan sonsuz getdi, övladı olmadı. Səfalət və yoxsulluq içində xarifələr yaratdı. Və Peyğəmbər ömründə dünyadan getdi, 63 yaşında. Çox cavan gedir, çox iyi. Mirkazım Aslanlı, onun titullarını saysan, onun əhatə etdiyi elm sahələri haqqında söhbət açsam, gərək mən bir serial filmlər qədər danışam. Amma mən onu istərdim ki, mən bunu tamaşaçılara oxuyum. Yəni, qəzetimizdə də bu gelir, qəzetimizin fevral ayının, deyərdim ki, 68-ci sayında bu gelir. Maraqlı bir yazıda yazılan şey oxumaq istəyirəm oxucuları. Ömür yolunun dolambacı paradoksiyası zəngin ziddiyyəti keşməkeşli olmasına baxmır. O, həkim, fizioterapeut, alim, pedagog, tibb elmləri namizədi, dosent, şair, yazıcı, dramaturq, tərcüməçi, folklorşünas tədqiqatçı, bəstəçi, ifaçı,
Burada alim, agronom, seleksiyacı, ixtiraçı, poliglot, xeyriyyəçi kimi səxavətli işlərlə məşğuldur. Mən bunu o nə cür bacarır? Deməli, bunu oxumaqda məqsədim insanların bizim kimin haqqında danışdığımıza fikirlərini yönəlməsini istəyirəm. Ki fərqində olsunlar bəli. Bəli, onun həyat yaradıcılığını mən araşdırmışam sizin qəzetdə, deməli, o nəşr olunub və o cümlələrin, sətirlərin müəllifi mən. Mirkazım Aslanın hələ bir keyfiyyəti də var, bir insani keyfiyyəti də var, onu da o titullara əlavə edeyim. Bu adam mesenat olub, mesenat. Yəni, övlad yoxdur deyilmək. Bu qədər işləri görə-görə, bu kimlərə ali təhsil verməyib, kimləri öz evində saxlamayıb, kimləri deməli, oxudurmayıb, maliyyələşdirməyib, kimləri evində saxlayıb, maliyyələşdirib, yemək içməyi verib, kimlərə musiqi təhsili verməyib. Başqa sahədə oxuyur, amma musiqi təhsilində verib. Bax, onun mesenatlığıdır bu. O ki, qaldı, çox sağ olun ki, mənim işimi yüngülləşdirdiniz, bir kəlim masanın tuturlarını saydınız. Bunlara onu da əlavə edeyim ki, bu adam Azərbaycan tarixində ilk yazardır ki, Hüseyin Cavid, Səməd Vurğundan sonra şeir janrında dram əsəri yazır. Bu üçüncü adamdır Azərbaycan tarixində. Bu adam Avropa musiqisində, skripkada ilk dəfə Azərbaycan tarixində həm aşıq havalarını, həm də xalq havalarını çalıb və Azərbaycan radiosunun qızıl fondunda durur. Xoş düşünmürəm, sizi kəsmək istəmirəm, amma məcburam. Sizin dedikləriniz mənim üçün əlqi deyildir. Azərbaycanımızda, bizim ana yurdumuz Azərbaycanımızda, mərkəzim Aslanlı. Belə bir yazı yaza bilərsinizmi bizim üçün, qeyd üçün? Mən sizin belədiyinizi edə bilmərəm. Mərkəzim Aslanlı Azərbaycanımızın tarixində ilk dəfə nələrə imza atıb? Çox xahiş edirəm. Bu çox önəmlidir, həm masallı üçün, həm də ki, bizim ana yurdumuz Azərbaycanım üçün çox önəmli bir şey. Nədən indiyənə qədər bu qıraqda qalıb belə bir şəxsiyyət, bu barədə sizin kəskin üçün... İkisini dedim. Bəli, ikisini dedim. Qeyri-adi işlərini dedim. Azərbaycan tarının ilk dəfə Azərbaycan tarixində, musiqi tarixində onun işlənmə və köklənmə sxemini və notlaşdırılmasını bir qadın aslanı verir. Bəli, mən oxudum sizi. Mirkazım Aslanlı'nın, Üzeyir Bey Hacıbəyovun 80 illik yübileyinə. Ona edin. Tövbe edin onu. Bəli. Mirkazım Aslanlı ilk dəfə olaraq Azərbaycan və Şərq musiqisi tarixində Evrika yaradı. Nədir bu? Üzeyir Hacıbəyov Azərbaycan musiqisini yerləşdirib Avropa musiqisində. Avropa musiqisinin tonallığında, yəni üçdə bir səslər sistemində. Mirkazım Aslanlı isə burada əlavə edir, kəşf edir. Nəyi kəşf edir? Mirkarım Aslanlı subut edir ki, üçdə bir səs tonallığında Azərbaycan musiqisində 12 səs tonallığı Avropada ikini və əlavədə 5 yarım səs tonallığı var. O yarım səs tonallığında aşıq musiqisinin yarım tonallığı, muğamın yarım tonallığı 4-də 1 səs tonallığında fiksə olunur, 3-də 1-də yox. Ona görə Mirkarım Aslanlı ilk dəfə olaraq fortepiano kəşf edir. İndi bizim tanıdığımız, gördüyümüz fortepiano, piano bu Avropa musiqisinin tonallığında, üçdə bir səslədir. Mirkazım dörddə bir səs tonallığında fortepiano kəşf edib və onun sxemini də mən vermişəm. Mən üçün bana bağlı, düzü, siz izah elədiyiniz qədər, yenə də təkrar edirəm, bizim qəzetdə bu yazılar gedib, mən anlamamışdım bunu bu dərəcdə. Bir başqa suala gedəcəm, Xudaşirin müəllim. Bax, mən özümü qoyuram bir anda, bu materiallar mənim əlimdə. Sizi qədər onu təqdim eləyə bilərdimi? Xeyr. Bax, sizin özünüzdə də, sizinə görə o biliyiniz, bilik sağladığınız səviyyəniz o dərəcdə olmasaydı, siz onun qalan əsərləri belə tədqiq edə bilməzdiniz. Yəni, bu sizdə həm elmi cəhətdən var, həm də sizin sevginiz var o insana. Çünki siz onun, təbii bilirsiniz ki, onun bu keşməkeşli yollarından, demək olar ki, sizin yaşınıza görə bəlkə də bir 80% bilirdiniz, bəlkə də deyil. Amma içəri girəndə, sizin onu gördüyünüz mənə elə gəlir ki, sizə imkan vermədi ki, bunu məndən başqa edə bilən bir kimsə olmuşdur. Bu kitabı oxuyandan sonra sizin bu suallarınızın cavabı buradadır. Yəni, mənim müsahibə aldığım görkəmli ictimai xadimlər sizin bu suallarınızın cavabını burada verirlər ki, Mirkadın Aslanlı elə bir nəhəng simadır ki, onun haqqında diz qatlayıb, qələm ələ alıb,
onu tədqiq edən adam bunun yaradıcılığına bələd olmalıdır və bunun toxunduğu sahələri bilməlidir. Yəni, Mirkazım Aslandır elə bir duhadır ki, gərək ədəbiyyatı biləsən, təbabəti biləsən, bəstəkarlıqdan başın çıxa, musiqidən başın çıxa, ifaçılıqdan başın çıxa, tərcümə işindən başın çıxa, agronomiyadan başın çıxa və s. ilahdır, hamısını sadalamırım. Fikrimi çatdırmaq üçün deyirəm. Mən agronom ailəsində doğulmuşam. Onun da ilk peşəsi agronomluq olub. Mənim atam Azərbaycanın görkəmli agronomlarından biri olub. Masallı rayonunun deməli subtropika və kənd sərfası sahəsində iz qoyub gedən adamdır. Masallı subtropikasının atası mənim atam oğlan Cəmiyevdir. Bunu mən demirəm. Agro sənaye birliyinin rəisi olub, kolxoz sədri olub, rayonun baş mütəxəssisi olub və s. biradır. Yəni mən uşaqlıqdan bu agronomiyanın içində olmuşam. Nəriman adına tibb üstünü qurtarmışam. Allahın verdiyi müəyyən o vergilər ki var, o ifaçı olub. Evet. Skripka çalan olub, 12 alətdə çalıb. Mən isə xananda olmuşam. Evet. Yəni bu musiqiyə bələd olmuşam. Orta məktəb illərindən, ikinci sinifdən mən bu Pionerlər evində, Mədəniyyət evində ifaçı olmuşam və sosial şəbəkələrdə də baxsanız görəcəksiniz mənim ifalarımı, mənim oxuduqlarımı, tarifalarımdan və s. ilədir. Yəni mən hamısını salamıram. Amma sizi bu dərəcdə yazılmadan tanımadım. Ona görə ki, burada yazırlar, deyirlər ki, biz masallı ziyalıları, bizim şuurumuza, təfəkkürümüzə belə bir ideya hakim olmuşdu ki, Mirkazım Aslanlı haqqında Xudaşirin Cəbir əgər yazdı, yazmasa heç kim yaza bilməz, çünki o sahələrə bələd olan adam gəlir olan. Ona görə də mən Mirkazım Aslanlı birinci cildini yekunlaşdırmışam, keçən ilin dekabr ayında çapdan çıxdı və Sıralay gün gecə də ikinci cildi yekunlaşdırdı. Təbrik edirəm, çox sevindim. Əslində düşünürdüm, bugün o sualı sizə verim ki, ikinci cilid nə zaman hazır olur? Hazır. Çünki burada sirlər yatır. Bir də yəni bu sirlərin tez açılmasına və bunu bizim ictimaiyyətə çatdırılmasına, ən azından Dodo oxucular, Dodo sevərlərə çatdırılmasına özümə borc bilirəm. Çox minnətdaram. Sizin sesli rubrikalardan bu əsərlərə gedəcək, sizin izninizlə ki, hansını, çünki bunun daxilində, bu kitabların fəsillərində siz bilirsiniz, biz cəmiyyətdə birinci nəyə çatdırmalıyıq? Yəni mən bildiyim qədər bu yaxınlarda bunu da özümə borc bilirəm. Bayatı kitabı hazırlayırıq, yəni Talış dilində Əlalon kitabıdır və sizin verişlərdə mən bir dəfə canlı yandı, efirdə olduğunuzda bildim ki, Azərbaycan Talış dilində qəzet olmadığına, mətbuat olmadığına özünün yazdıqlarını Azərbaycan tərcüməsini verilmiş qəzetə və siz onları da əldə edə bilirsiniz. Və məndə çatan bayatlıları biz birlikdə tərcümə edib, sizlərə çatdıracaq gələn ayda. İnşallah. Demək ki, Mirkazın Aslanından başqa, eyni zamanda Teymur bəy Bayraməli bəy, böyük ictimai xadim, Lənkəranda Qızlar Məktəbini öz qızı Məryəm xanımın xatirəsinə yaradıb, çox böyük işlər görüb Azərbaycan tarixində və onun 137 il bundan qabaq qələmə aldığı 1885-ci 2 sentyabrdan nöqtəsini qoyduğu Talış xanlığının tarixi, İstoriya Talışqıva xanlığı əsərini mən ilk dəfə olaraq Rus dilindən Azərbaycan dilində tərcümə elədim və bu da çapdan çıxdı. Teymur bəy Bayraməli bəyim. Mirkazım Aslanlı haqqında danışırıq. Bu adamın əvvələn yaşadığı dövr, ictimai dövr, bilirsiniz ki, Sovet dövrünün ən totalitar dövrünə təsadüf edir və bədbəxtçiliyindən bunun ata-babası da hamısı xoşbəxtlikdən, amma bunun bədbəxtçiliyindən ata-babası bəy olub, Talış xanların nəslinə mənsubdular bunlar və bunun ata-babası Sovet rejimini, Sovet ideologiyasını qəbul eləməyib və bu masalda İsi kəndində bunun ata-babası silaha sarılıb öz tərəfdarlarına, Sovet hökumətinə qarşı vuruşurlar. Sovetlər iki dəfə bu İsi kəndinə hücum edirlər, kəndi götürə bilmirlər, üçüncü yürüşdə top gətirib diriblər, xəlifələr kəndinə və İsi kəndini tarumar edib yandırıb dağıdıblar top zərbələri ilə. Və belə bir dövrdə bunun uşaqlığı keçib. Və bunun anası Mehrac ana bundan başqa iki bacısını və bunu ata da bu doğulduğu ildə özünü güllədiyib öldürüb bunları xilas edib Talış meşələrinin o kolluqlarında aç, susuz, yalavaş. Niyə? Çünki bütün qohum əqrəbaları Aslanbəyev nəslinə mənsub olan kim varsa hamısını gülləyirdilər, hamısını Sibirə sürgün edirdilər. Anası balalarını xilas edib, aparıb Sırdaş kəndində ata qardaşına çatdırıb və Mirkazım eləyən Sırdaş kəndində onun dayılardır. Söhbət dayısı, dövlət dayısı və digər qohumları. Yəni, anası Talış qızıdır və Talış dayıları bunu xilas edir. Söhbət dayı da hələ belə dayı olmuyor. Zeynəlabdin Tağıyevin neft mədənlərini işləyib və hələ belə də işləmiyib. Zeynəlabdin Tağıyev
onunla dostluq edir. Gəlib görüb ki, çörək süfrəsində günorta vardı, hamı yemək yiyir, hamı buradadır fəhlələr, amma söhbət yoxdur. Haradadır bu? Deyirlər ki, onun qardaşı da öldü. Qardaşın da uşaqları onun üstündədir. Öz uşaqları. Bu yandan bacısını da əri gülləyib özünü. Bacısı da üç uşaqla bunun üstündədir. Ona görə bu günortanı da fasiləsiz işləyir. Elə işləyə bitkə yemək yiyir. Deməni aparın ora. Hacı gedir, görür ki, qan tər içində, neft mədənində burulda işləyir bu. Ondan sonra hacı ona əlavə məvacib təyin edir və ondan dostluq edir. Yəni, söhbət kişi elə-belə kişi olmuyor. Yəni, köklü bir nəsil. Bəli, köklü. Həm ana tərəfdən, həm ata tərəfdən. Amma onun həyat hekayəsi mənə çox toxunur. Həyat hekayəsi budur ki, deməli, bu Sovet hökumətinə qarşı vuruşanların nəslindən olduğuna görə, bəyzadı olduğuna görə, bu, demək ki, arabədən bunu aradan götürmək istəyirlər. Dayıları xilas edib, bir neçə dəfə mümkün olmayıb. Ondan sonra belə bir dövrdə Sovet hökuməti bunlar üçün gəzir, bu tayfi üçün gəzir, bunlardan harada var. Bu, belə bir dövrdə bu cür xariqələr yaradıb bu adam. Mən bir gün bu qəzetdə olan materiallar əsasən bir şey toxudum ki, Hüseyin Hacıbəyov da onu bir dəfə belə bir problemdən qurtarır. Bəli, mən sizə qoyayım. Bu, əvvəl Bakıya ki gəldi, qızaqat alanı qurtardı. Lənkəran pedagoji texnikumunda şikayət elədilər, qovdular ki, Bəyzada Sovet məktəbində nə edir? Buradan qovdular. Dayısı bunu apardı Zaqatalıya ki, orada könüldən, gözdən uzaq olsun. Oxudu 4 il. Oradan tanış olduğu İmam Mustafayev ilə, İmam Mustafayev oradan Azərbaycan rəhbəri oldu. İmam Mustafayev getdi Gəncəyə, Gəncədə İnüstun Həmkələ Dərşatı sədri oldu. Mirkazım Zaqatalıda dərs deyir, İmam Mustafayev onu aparır ora. İmam Mustafayev gəlir Bakıya, artıq böyük vəzifələrə bilirsiniz, saymağa ehtiyac yoxdur. Bu, Kirabatda, indiki Gəncədə, Kənd Sərfati İnüstunu qutarandan sonra gəlir Bakıya. Bakıya gələndən sonra, bu, tanış olur Süleyman Ələskərovla. Süleyman Ələskərov bunu tanış edir Üzeyir Hacıbəyovla. Bu Üzeyir Hacıbəyovla tanış olandan sonra Üzeyir Hacıbəyov da Bəyzada olduğuna görə özünə qarşı təzyiqlər vardı. Ona görə o Mirkazımın dərdini daha ona doğru idi, başa düşürdü. Üzeyir Hacıbəyov repressiyadan Mirkazım aslanlı xilas edir. Və Üzeyir Hacıbəyov bununla həm söhbət olanda baxır görə onun musiqi duyumu var. Fitrətən bunda istedad var. Heç indinin özündə o mümkün döyür, yəni bir adam əyanı bir müstəd oxusun, başqa bir əyanı müstəd oxusun, Üzeyir Hacıbəyov onu, gündüz bu Nərimanovada tibi müstəd oxuyur, gecələr isə deməli Üzeyir bəy bunu götürür konservatoriyanın vakal şöbəsinə. Bu konservatoriyanı da qutarır, medinüstü də qutarır. Və ondan sonra Üzeyir Hacıbəyov darısqal bir yerdə qalıb, bu evi zadı çox darısqal bir yerdə olub, Füzuli heykəlinin ətrafında. Üzeyir Hacıbəyov baxır, gör ki, bu bəstələmək istəyir, imkanı yoxdur. Öz evindən şəxsi piyanyasını hədiyə edir. O da çox. Piyanyanı mən tapmışam. Bu kitabda vermişəm. Piyanyanın şəkli buradadır. Ki, piyanyanın masaldadır. Kalisa. Piyanyanın adı Kalisadır. Kimisi evindədir, yoxsa muzeydədir? Xoşbəxtlikdən başqa adama satılır. Əvvəl onun evi qarət olunur. Öləndən sonra tarımalı olub bunun mülkü, malı, arxivi, nəyi var, hamısını deməli, daşıyıb aparırlar. Əmlakı da gedib, bu piyanyanı bir adam alıb, təsadüfən bunun bacısının nəvəsi. Deməli, bu piyanyanı birinin evində görüb və deyib ki, qardaşım, nə deyirsən, verirəm sənə bu piyanyanı mənə ver. Və nəyin bazı olursa olsun, o piyanyanı alıb, gətirib öz evinə. Mən profesor, kinorejissor Aydın Dadaşovla tərk etmə məni kino filmini çəkəndə, həmin piyanyanı orada filmə salmışam və o piyanyada bacısı, nəvəsi, öz nəvəsi ilə orada hələ bir Mirkazım Aslanlının Ay Qəhrəman Qız Ellər Gözəli mahnısını da çaldılar. Həmin mahnı? Bəli, o Mirkazım məsələli mahnı. Allahım, sizə təşəkkür edirəm, çox gözəl. Yoldaşım, mənim üçün bir şeydə bağlı qaldı, oxudum sözünüzü. Əziz tamaşaçılar, hər birimiz bir-birimizdə öyrənirik. Mən çox sadə və sağ, yəni olduğum kimi görünməyi, göründüyüm kimi olmağı sevən bir insanım. Bax, bir şey də oxudum sizin yazdığınız burada, bizə bir tədqiqən əsəriniz olun. Mirkazım Aslanlının tərcüməyə alın ki, bizim qəzetdə gəlir. Özdə mən onu multikulturalizm rubrikalığa salmışam ki, insanların bir adı diqqətli cəndirəsin. Orada bir şey ilə də məraqlı oldu mənə ki, kino çəkilir. Bu kinolara necə baxmaq olar? Kino YouTube saytında tərk etmə məni yazın, yaxalaşır Cəbir yazın, bir ki, külliyyat gəlir o da gəlir. Əziz tamaşaçılar, yəni Mirkazım Aslanın bir adı təhadərindən azacıq da olsa tanış olmaq üçün sizlərlə mən onu özüm Dodo Dersi səhifəsində bir daha paylaşımımı edəcəm. Mən bir şeydə nəzərimdən qaçırmıram. Gələndə də biz sizinlə çəkişə gələndə də söhbət edirəm ki, maraqlıdır. Hətta bizdə burada İskəndəriyyə kəndində bir axsaqqalımız var. Uzun müddət paralar işləyir, yəni tikinti üzrə. Deyirəm ki, Yəvəl müəllim tanıyırsınızmı? Dedi, bəli, niyə tanıram? Şəxsən tanıram Mirkazım Aslanlını. Yəni, masalda
Bildiğin biz masallıya gidin. 6 yıl iken ben bir jurnalist olarak Ezet Bayram masalında olan ziyalılar derler. Ne Nenkaran'da, ne Askara'da, ne Lelik'te, kitaba, tezete bir marat gösteren görmedim. Neden masallılar bu cür tipte bilgiye elime daha meyillidir arkadaşlarım ben? Ben müsahabelerimdə de demişim televizya kanallarında. İnşallah benim yaratılığıma derinden bələd olunma sonra gazet sähfələrində, jurnal sähfələrində demişim ki, çünkü masallının Mirkazım Aslanlısı var. Masallıda Mirkazım Aslanlı demək ki, öz haqqını hələ almıyor. Mən neçə illərdir ki cəng edirəm, prezidentdən tutmuş, ayrı-ayrı millət vəkillərindən tutmuş, dövlət orqanlarından tutmuş müraciətlər, masallı ziyalılarının imzası ilə mən hamısı rəhbər edirəm, yazmışam, göndərmişəm, eləmişəm. Nəhayətdən sonra ötən il Mirkazım Aslanlı qəbrüstü abidəsi yerdən bərpa olundu və onun büstü qoyuldu. Ama benim ondan sonra bir müracaatim var, deməli, dövlət orqanlarına göndermişim. Sosial şəbəkədə var, Facebook'da görəcəksiniz ki, mən deyirəm ki, Mirkazım Aslanın haqqı ona tamamıyla qaytarılmayana qədər mən mübarizəni aparacağım. Mirkazım Aslanlı masallı ziyalı mühitinin məhəkdaşıdır, lakmus kağızıdır. Mirkazımın haqqı ona qaytarılmasa bu masalda nə heç kim yerində olmayacaq, nə heç nə yerində olmayacaq. Bəli, çox, çox gözəl. Bilirsiniz, mən söz tapa bilmirəm bu gözəlliyin qabağında. Mən həyatımda düşünürdüm ki, mən nəyisə etmişəm. İnanın, Mirkazım Aslanlı haqqında sizin dediklərinizi eşidəndən sonra mənim həyatım elə bir doğumdu. Mən hərdən deyirdim ki, yorulmuşam, daha bacarmıram. Amma Mirkazım Aslanlı bir cəcik, bir balaca tərcümü halını oxumuşam hələ. Və sizin dediklərinizi, özü sizin dediklərinizdə siz o qədər danışırsınız, yaşayırsınız bunu. Sizin özünüzdən də xəbər. Siz bunu yaşayırsınız mənlə. Bizim susmağa mənəvi haqqımız yoxdur. Bu ana yurdumuz, Azərbaycanımızın daşıyan sütunlarından biridir. İnsanlar nəyisə nəyisə qarışdırır. Biz birlikdə bu cümhuriyyəti qurmuşuq. Onun daşıyıcı dirəklərindən biri olan Mirkazım Aslanlı adı verilməlidir. Onda biz həqiqətən də biz ziyalılar yerində deyilik. Buna biz hamılıqla canfəşanlıq etməliyik və siz lazım yerlə, lazım orqanlara yazın, dayanın. Birinci növbədə deputatlarımız sana baxır. Masalın icra hakimlə müraciət etmiş olarsınız yəqin. Dəfələrlə. Və bildiyim qədər o çox işlər görür axır zamanlarda. İnanmıram ki, o buna etməyəcək. Bizim bir iş adamlarında xanımlarımız da var. Mən burada gidip onlarla da bir əlaqə saxlayaram. Yəni bizim Milli Məclisdə Mədəniyyət Komitəsində bizim deputatımız işləyir. Yəni onlarla da bir əlaqə qurmaq lazım. Amma birlikdə həm masallı ziyalıları və bizim masallı deputatları bunlara siz müraciət edin. Çünki müraciət ediləndə kağızla, rəsmi olur. Və həm icraya, həm ora, həm də ölkə rəhbərliyinə. Mən inanıram ki, bu təsdiqini tapacaq. Hərdən bəzi şeylər var, Qudaşırın müəllim. Mən deyərdim ki, bəli, sizin bir dənə videonuzda bir şey işitdim ki, orada yazılar saxlanılıb, Cavadovun kimdən tapmışsınız, adına biraz ki, siz olan əsərlərin 11 neçə cilddə gəlir? Ha, aydın, mən başa düşürüm. Deməli, Mirkazım Aslanlı bu regionun folklorunu araşdırıb, talış hal nəğmələrini, bicar mahnılarını, zəhmət mahnılarını, halay mahnılarını, ondan sonra toy mərasimləri, yaz mərasimləri, oxşamalar, ağlar, bayatılar, laylalar və s. bilaxır. Bunlar axı talış dilində olur. O dövrdə də bilirsiniz, 1938-ci ildən sonra Mircəfər Bağırov Azərbaycanda qadağan elədi. Bəli, bəli. Talış ədəbiyyatı, talış mədəniyyəti, talış folkloru filanı, bunlar hamısı yığışdırıldı, dərsliklər filanlar, qəzetlər zatlar. Ona görə bu kişi məcbur olur, talış dilində bunun külliyyatı var, bunların hamısını göndərib Tacikistana, bunlar fars dilini də alır, göndərib ora, ki orada çap olunsun. Hə, ondan sonra da ki, görür ki, çıxış yolu burada bir ola bilər. Mən bunları talış dilindən Azərbaycan dilinə çevirim. Və burada aidiyyəti olan orqanlara verim və ondan sonra gələcəkdə lazım gələr, inşallah uzaq görən adam olub da ki, bunu indiki Azərbaycan dilinə talış dilinə çevirərlər. İndi həmin dövr gəlib çatır, müstəqil ölkənin vətəndaşları, talış dilinə diqqət var dövlət səviyyəsində. Bəli. Deməli, az sayılı xalqların öz mədəniyyətini, incə sənətini, ədəbiyyatını, folklorun inkişaf etmək üçün geniş meydanlar açılıb ölkəmizdə, o cümlədə talış dilində inkişafdadır. Bax, Mirkazım Aslanlı o vaxtı bütün o topladıqlarının hamısını, mahnıları verib gülgülə,
Ama foklu nümunelerini verir. Hüseyin Cavid'in oğlu Ertuğrul Cavid. Ertuğrul Cavid'in sağlığında, Mirkalım Aslan'ın da sağlığında bu foklu nümuneleri çap olunmuyor. Ve ne yapışı ki o verilim arşivde. Kimin demeli 12. 2011. ilde Aybeniz Babakanlığı ve Azer Turan. Bunların demeli tədqiqat işleridir. Deməli, Azərbaycanın qeyri-maddi mədəniyyət abidələri və Ertuğrul Cavid adlı kitablar toplusunda 14 cilddir. Mən araşdırmışam, dostlarımla araşdırmışam ki, nəhayətdən sonra tapmışıq ki, sən demə bir kadın aslanının külliyyatı Ertuğrul'un birinci cildindədir və onun 12-13. Cildindədir. Onların hamısı oradan mən götürdüm və Mirkalım Aslanı haqqında yazdım. İkinci cildə daxil elədim. Müxtəşəmlər, mən sizə bir sözüm var, belə gelir sənə bir övrüyə yazalım, açığı deyirəm də. Bu bir, yenə deyirəm, onun məzar üstündə secdə qılınması bir adamdır. Mən minnətdaram bir el qızı olaraq. Sadəcə olaraq onun öz əl yazmalarını görmüşsünüz mü? Onun əl yazmaları bu kitabda görəcəksiniz, onun yazdığı resepti. Ne danışırsın? Bu da göreceğiz. Ve bir tane de not, notu var. Ne güzeldir mağazının notu. Notu var. Demek o vaxtı olmayan. Ben yazıp, demek bir kadın aslandı, hayat yoldaşı, savatsız adam olur. Övlad da yok. Bunun mülkünü, malını ele keşitmek için mübarizeler gelir her taraftan. Ve bu ağır hastalandı. Buna karşı böyle təzikler oldu. Bu işli kirvatla evli tədqiqat, fizyoterapiya bərpayın üstünde. Orada onun aponentleri buna karşı çok büyük təzikler, çok büyük təxribatlar təşkil edilir buna. Ona göre de Mirkalım Aslanlı ağır şeker oldu ve bu vefat elədi. Vefat eləyəndən sonra arvad kaldı yiyəsiz. Qohum əqrəbə arasında da bunun malı mülkünə göre konfliktler. Ona göre de bu geldi tibbi kitablarını apardı, o geldi not yazışlarını apardı, bu geldi şehir nümunelerini apardı ve bütün hamısı itibata düştü ve ne yaxşı ki Allah canına sağlık versin Nureddin Ədiloğlu'nu, onun hayat yoldaşı geldi köşkü masallıya ve masallı olan da Nureddin Ədiloğlu onun hayat yoldaşından elde kalan ne varsa onları ondan alıp işledi. Ve böylelikle bir neçə kitablar, elə baxma Lale, ondan sonra yanlış kalmış Nureddin ilk tədqiqatçı Nureddin Ədiloğlu. Ama deməli, Mirkazım haqqında informasiyaları, onun ədəbi yaracılığı var da, musiqi yaracılığı var da, o kitabçalarda məlumat verir. Ama fundamental araştırmanı ben aparmışam, iki cildi inşallah okuyacağım. Bizim redaksiyaya gelendi bir kitab, yaşıl renkli olan kitabın adını unutmuşam, mənə hediye etdi ve tanıştı bu kadar. Yarımcı kalmış şikayetler ve sahen zirvesi olan. Mən onu anlamadım, o sizi kadar bizi başa salmadı. Çünkü mən onun bizim məsalıdan, yəni əslən tanış olduğunu bilmirdim. Yəni mənim üçün adi bir şey oldu onun kitabı. Ama sizin, yəni bizə tədqiqat işləriniz bu bilirsiniz mi? Bəzilərini anlaya bilmirlər ki, mən deyərdim ki, bizim biz köklü bir xalqdır. Burada Azərbaycanın köklü dirəklərindən biri. Mən bizim bəziləri deyirdi 30-25 illik Azərbaycan Cumhuriyyəti. Yox, mən deyərdim ki, illərlədir bu. Çünki bizim xalqın kökünü axtarsaq, tapsaq, Talış xanlıqları neçə il əsrə gedir. Azərbaycanımızın kökü də bununla bağlıdır. Yəni bəziləri bunu biz gizlətmədir. Əslində bizim Azərbaycanımızın neçə illər Azərbaycanın varlığından gedir bu söhbət. Mən düşünürəm ki, siz də mənimlə burada razısınız və odur ki, elə götürək ki, 110 yaş... Bəli, 110 il. 110 il bu zarafat deyil. Cumhuriyetimiz qurulsa da bizim Azərbaycanda, ama 110 yaş Mirkazım Aslanımın varsa bundan da öncədə gedənlər olur. Demek ki bizim Azərbaycanımızın neçə yaşı var. Yani biz, mən belə düşünürəm ki, bu çox minilliklər. Mirkazımı tarix səhnəsinə gətirmək üçün mən 90 yaşlı, 96 yaşlı, onu görən, tanıyan, onunla işləyən adamları tapmışam. Müsahibələri onlardan almışam. Və bu kitablarda onların dedikləri əsasında Mirkazımın danışığı, Mirkazımın davranışı, Mirkazımın hərəkəti, Mirkazımın başına gələn qədavi qədərlər filanlar hamısı o kitablarda var, o kişilerden nəhs eləmişim. Ve bu kitablarda təkcə Mirkazım Aslanı görünmür. Mirkazımın yaşadığı ictimai dövr, Mirkazımın yaşadığı dövrdə onun başına gələn qəzavi qədərlər, ona karşı təxribatlar, bunlar da görünür. Ve eyni zamanda, qoy bir de diqqətinizə çatdırım ki, Mirkazım Aslanı haqqında yazmaq, mən bayağı söhbətin əvvəldə dedim, hünər tələbidir. Ve eyni zamanda hər adamın işi dövr. Niyə? Biraz böyük çıxmasın. Yox, Mirkazımın sağlığında onun ideyaları Sovet dövlətinin mənafeyinə toxunurdu. Onun yaşadığı ictimai dövrdə bir çox rütbəlilərin mənafeyinə toxunurdu. Ona görə onu sıxışdırırdılar. Bunun zəkası, bunun ziyası çoxlar üçün təhlükə idi. Ona görə onu vururdular.
Ama Mirkad'ın aslanlı hakkındaki ben elmi tədqiqat işlerine başlamışam. 2011-ci ildən bəri Hukuk Azadlıq Gəzisi, Azad Azərbaycan Gəzisi, Cənub Xəbərləri Gəzidi, Məşəl Jurnalı, Şəfəl Jurnalı, Azad Qələm Gəzidi və mənə qarşı da Mirkad'ın aslanlıya qədər olmasa da mənə qarşı bu masalda təxribatlar başladı. Mən kitabın ikinci cildində bunların hamısını salmışam. Mənim başıma Mirkadına görə nə oyunlar gəlir. Yazın. Və bu gün də davam edir. Tarixdir. Yoxdaşlarım məlum. Yenə də deyirəm. Gənc deyirik, amma orta yaşımız var. Mən dərin təşəkkürümü bildirirəm. Mən bizim redaksiya adına dərin təşəkkürümü. Mən yenə də deyirəm. Bunu heç xəcalət çəkmirəm. Mən İradə Məlikov, 55 yaşım var. Bu ilə olacaq aprildə. Mirkazım Aslanlı vasitəsilə haqqında sizlərə çıxdım. Bu çox utanc verici bir şey. Bu bizim Azərbaycanımızın bu qədər yaradıcılığında, onun inkişafında, adicə bizdə olan sanatoriyaları və elmi işlərin hidrosulfit amfulalarını icad edir. Yəni bizim bu illəri də sizin bir dənə ricanızı istəyirəm ki, ona da bir nəzər yetirək. Sualım belədir ki, bu illəri bizdə Ulu Öndərin 107 yubileyi qeyd olur. Və ondan da cavan olub Öndərimiz. Və onun hansı işlərini yazdığı, layihələrini, o razılığını bildirir. Yəni biz bilirik ki, Ulu Öndəri ağlı bir insan olub, hikmətli bir insan olub, uzaq görən bir insan olub. Azərbaycanımız üçün əlindən gələn eləyib. Xarici ölkələrdə olan hər bir şeyin yaxşısını ailəsi ilə birlikdə gedəndə, bir dəfə onların da verişinə baxdım ki, xanımı bir yaxşı şey görəndə magazinləri gəzməyib. Orada olan mədəniyyəti, orada olan sivilizasiyanı Azərbaycana gətirib. O, hansı layihələrinə, yəni müsbət cavab verəlik, o layihələr masalıda işləyir. Mirkad masalını irəli sürdüyü layihələr Sovet dövründə reallaşması mümkün deyil. Yəni, sizin xatirinizdədir. Talış-Muğan regionundan olan, burada doğulan adam, əgər Azərbaycanın digər regionunda pasport qeydiyyatı deyilsə, o öz doğduğu kəndə evinə gələ bilmirdi, gərək hökman, kənd səviyyəti bir arayış verəkdi, göndərəkdi həmin yaşayış məntəqəsinə, o, deməli, birası var da, ya imişikdə göstərəkdi Rus paqranişliklərinə, sərəkçilərinə, ondan sonra onu buraxaydılar bura. Belə bir dövrdə Mirkazım Aslanı deyir ki, burada Ümumi İttifaq kolortu yaradar. Ümumi İttifaq sanatoriyası yaradılsın, bu qeyri-mümkündür. Və bundan da yazırdılar ki, bəs bu adamın başı xarab olur. İran burada bizim düşmənimiz, NATO-nun ordusu orada. Bu deyir ki, burada Ümumi İttifaq sanatoriyası, bütün teröristlər gəlib doluşacaq bura, Sovet hökumətinə qarşı təxribat olacaq. Mirkazım Sovetin düşmənidir. Belə bir dövrdə bu sanatoriyanı bu adam 1958-61 ildə yaradıb. Çox çətin, mən onu oxuyanda, mən bilirsiniz mənim, o zaman mən deyəməli, biz arayış verirdik, biz arayışla gəlirdik. Əgər pasportda onu qeydiyyatına keçirdik, biz varlığına gələ bilmirdik. İndi deyirsiniz, Heydər Əliyevin rəhmətliyin hansı ideyalarını yaraşdırıb. Məsələn, birinci, məsələn, Biləşkər bəndinə Sovet dövrünün vaxtında indiki dövrlə 100 milyonlarla pul xəridənib o bəndə. Bu bəndin ideya müəllifi Mirkad Aslanlıdır. O deyir, hətta Masalı İstisu şiirinə baxın, Eyyədin şiirinə baxın, o xəbər verir. Peyğəmbər kimi xəbər verir ki, Biləşər bəndinin qarşısı alınacaq, burada böyük su bəndi olacaq, bütün bu regionun kənd sərfatını inkişaf elətdirmək mümkün olacaq, iqtisadiyyatını yüksətmək olacaq. Bax, Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəz Komitəsinin birinci katibi olanda Mirkazımın ideyasını reallaşdırdı. Ümumi İttifaq fondunun hesabına, Azərbaycanına bunu yox idi. Ümumi İttifaq büdcəsi hesabına Biləşər bəndini Heydər Əliyev burada layihələşdirdi və tikdirdi. Bax, bu birinci Heydər Əliyevi gördüyü iş. İkincisi, biz müstəqillik qazandıq, Heydər Əliyev Azərbaycanın ilk prezidenti oldu. İkinci prezidenti oldu, üçüncü prezidenti. Demək, və başlandı turizmə, deməli, xərç çəkmək, burada deyil ki, mən Dəmolov dağı deyəndə orada nəzər saçıq, orada nə görürdü onun görüntüsü? Deyəcəm. Deməli, bax, deməli, müstəqillik dövründə turizmə inkişaf ki, şərait qilandı, aza sahibkarlığı Heydər Əliyev geniş qol qanad verdi. Ondan sonra Masalda iş adamı İldırım Allahyarov Masalda İstisu sanatoriyası üçün dövlətdən 100 minlərlə vəsait aldı və Mirkazımın arzuladığı Gülistan şəhəri, Mirkazım deyirdi burada olacaq, həmin Gülistan şəhəri artıq yaradılıb və Masalı İstisuyu Mirkazımın ideyalar əsasında Heydər Əliyevin maddi dövlət dəstəyi hesabına reallaşıb və bütün dünya buradadır. Görün ki, mən valih oldum bu cümlələri oxumağa, mənə ilə gəlir... Dəmbəlov dağı, siz sualınız cavabı qaldı. Dəmbəlov dağı. Mirkadın deyir ki, bir gün gələcək, burada bənd olacaq, böyün həng. Və
Ve bu isi kəndində, mən də olduğum kənddə, bu palıdlı meşəlikdə vertolyot plaşatkası olacaq, meydançası olacaq və bura gələn turistlər plaşatkilə bütün bu talış regionunu vertolyotla gəzəcəklər, yəni gəlbəyəşəcəklər burada. Bu palıdlı meşəlikdən buradan funikulyor olacaq Dəmbəlov dağının kəlləsinə. Dəmbəlov dağının kəlləsində böyük kahkahşanələr olacaq və artıq yavaş və biz oraya gedirik. Maraqlıdır ki, onun dedik, o necə görədirik? Bəli, hamısını görürüm. Lan hamısını görür. Mirşad Aslanlı istəyirdi ki, o elmi tədqiqat işlərini aparandan sonra Azərbaycanda deyirsiniz ki, ilkləridir. Mirşad Aslanlı Azərbaycan tarixində ilk adamdır ki, Azərbaycan dilində elmi iş müdafiə edir. Masallı isti suyunda, masallı hidrogen sülfidli bulaqların poliartritlərə təsiri mövzunda elmlər namizədlidir. Bəzi mənbələrə görə Riga'da, bəzi mənbələrə görə Tiflisdə. Amma elmi əsər Azərbaycan dilində yazılır. O, Azərbaycan dilində elmiş müdafiə edən ilk adamdır. Sonra isə 1969-cu ildən başlayaraq, o, deməli, masanın hidrogen sulfitli mineral bulaqlarının ürək qan damar sisteminə təsir mövzusunda doktorluq müdafiə edədi, 75-ci ildən müdafiə edəməli idi, onu, deməli, başına oyunlar gətirdilər, sıxışdırdılar və onu ürək dayandı. Dözmədi. O şey yerinə yetirən olub mu sizin bildiyiniz qədər, həmin onun o ideyasını? Həmin elmi tədqiqat işləri əsasında Masallı İsti Su Sanatoriyasında, malicəxanada, deməli, malicə işləri gedir. Gedir. Həkim kop işləri gedir. Demək olar ki, o elmi işləri gedir. Həmin elmi tədqiqat işləri əsasında, müxtəlif profili xəstələri malicə edir. Hatta malicə edirlər. Mənə bura onun yaradıcılığına daha nə əlavə edərsiniz? Yəni, musiqi ifası var idi. Yəni, notlarla hər adam yaza bilmir, o çox. Yəni, elmə gətirir və üstə gəl, yazır və bir də şairliyi də var idi, bayatı da yazırdı. Bəli. Yəni, əsərlər, bu öz kitablarını qeydə almışdınlar. O, bəli, bunlar hamısı var orada. Bilkarım Aslanın nadir şəxsiyyət olmadığını təsdiq edən bir fakta var ki, bu 12 dil bilən poliglot olur. Bəli. Və Azərbaycanda beynəlxalq maşrabda bir neçə 60-cı illərdə simpozyumlar keçirilir. Mirkalım Aslanlı həmin simpozyumlarda ingilis dilində danışır. Və talış dilindən başlayaraq, talış, Azərbaycan, Rus, Fars dillərində məclisdə hansı xalqın nümayəndəsi iştirak edir, onların dillərində onları salamlayır. Deməli, o həm də tərcüməçi işləyə bilir. Bəli, onun tərcümələri var. Mən burada yazmışam. Rabindranath Tagore'dan, White'dan. Çox gözəl tərcümələri var burada. Van Fellow'dan. O zaman, o vaxtı dövdü. Ömər Xəyyamdan. Deməli, Ömər Xəyyamdan, mən yolda gələndə ətə sizinlə görüşəm. Gələndə söhbət edirik ki, maşında Ömər Xəyyamı, Mirkazım Aslanlı tərcümə edin. Mən indi hal-hazırda Facebook səhifələrində onun yazıları gedir, xırda-xırda aktivitika kimi verirlər ona ekoloji çərçivələrdə. Çox bir qürur vericilik. İnanın ki, mən çox sevinirəm ki... Deməli, hətta ölümünü də o görüb, bilib, ona görə öz ölümünə də bir epitafiya yazır və öləndə evdən əsəbi halda iş yerindən gəlir evə və bilir ki, artıq mən öləcəm, yoldaşına vəsiyyət edir. Mən öləndə məni atamın yanında göy öküzün məzarı müqəddəs bir yeri var. Orada. İsti Atababa qəbristanlığında dəfn elətdirərsiniz. Və mənim məzar daşıma bu epitafiyanı yazarsın. Ey yolcu, demə bu məzar kimindir? Ya bir hakimindir, ya bir məhkumundir. Ölüm qabağına vüqarla çıxan sənin tanıdığın bir həkimindir. Onun başdaşında o var. Bir də oxudum ki, o həm də bizim İki dəfə Sovet İttifaqı qəhrəmanı, Həzir Əslanova poeması. Böyük bir poeması, ana və oğul. O haradadır? Ana və oğul poeması. Onun Nurəddin Ədiloğlu, deməli, elə baxma, Lala kitabında deyilir, ana və oğul. Mən onu lazım gəlsə, sizə çatdıraq. Yəni, o kitabı da çox gözəl olardı ki, yəni, mən düşünürəm ki, o Həzir Əslanova muzeyində var mı o kitab? Çox yəqin ki, olacaq. Yəni, çox maraqlıdır ki, o gör necə özündən öndə gedən insanlara da dəyər verməyi unutmayır və onun üçün daha nə deyə bilərsiniz onun haqqında? Mən bunu deyə bilərəm, Mirkan Aslanlının kim olduğunu, deməli, tamaşaçılara çatdırmaq üçün mən sadrı olaraq onun kimlə oturdur elədiyini sizə desəm, kimlərlə? Deyim, sən mənə dostluğu gözlər, mən deyim, sən kimsən? Mənim üçün də çox maraqlıdır. 1941-ci ildə TV Nüsunu qutarıb, onun tələbə yolaşı kim olsa yaxşıdır. Vəli Axundov akademik, sonra Azərbaycanın birinci katibi. Bunun Zaqatalda tələbə yoldaşı kim olur? İmam Mustafayev, Vəli Axundovdan əvvəlki Azərbaycanın rəhbəri. Bunun, deməli, oturdur elədiyi adam Üzeyir Hacıbəyov. Bunun oturdur elədiyi adam Azərbaycan Ali Səvvətinin sədri, xalq yazısı Mirzi İbrahimov. Azərbaycan Ali Səvvətinin sədri Məmməd İskəndərov. Şəkinin birinci katibi Mərkəzi Komitədə işləmiş Zəbi Quliyev.
Niyazi, Cövdet Hacıyev. Bəs mənim. Dəmir Gədəbəyli filan yerlərdə oxuyur. Niyə indiyələr bu insanlar dediklərinizin adlarını eşitmişəm? Nədən mərkəzin aslanlarının adı indiyələ qədər yox? Buna qarşı bir qıskancılıq vardı Sovet dövründə də. Dedim, bunu ideyaları reallaşa bilmirdi, dövlətin mənafiyinə toxunurdu. Həm də Bəyzadə Sovet hökumətində bəylərin düşmənidir. O dövrdə mümkün deyildi. Amma indiki dövrdə, siz təsəvvürünüzə gətirin ki, 2012-ci ildə bu kişinin 102 yubileydi. Bunu Aydın Dadaşovla biz kinofilm çəkdik və bu film 50 dəqiqəlik olmalıydı, beynəlxalq kino festivalində təqdim olunmalıydı. Bu masalda bir iki mərdimazar adam dəridən qabıqdan çıxdılar, o kinofilmi yarıda qoymağa bizi məcbur edəndilər, film 33 dəqiqədə qaldı və dünya kinosuna təqdim oluna bilmədi. Mirkazım Aslan'ın 100 illik yübileyinlə yüksəkdən yüksək səviyyədə hazırlaşdım, bu kitabı 2012-ci ildə mən yekunlaşdırdım, amma 100 illik yübileyə imkan vermədilər keçirilsin. İnşallah bu ölüləri, yəqin ki 112. Mən 102. İl dönümünü də yüksək səviyyədə keçirdim. 102. İl dönümünün Mirkazımda olduğu Qəriblər kəndində YouTube-da baxa bilərsiniz. Mirkazım Aslan 102. İl dönümü 3 saatdir. Orta məktəbdə rəsmi hissə, məzarı üstündə şeir məclisi və orada Cənnət bağında da deməli Gölüstü parkda da ehsana süfrəsi. Mən yüksəkdən yüksək səviyyədə masalı yazarlarına, ziyanlarına o məclisi keçirdik. Biz indi düşünürəm ki, bu köçünün içində də bizim elədiyimiz bu ictimaiyyətə çatdırılmaqla 105 yaşını düşünürəm ki... 110 keçdi. 115. 115 inşallah. 115 illiyini bir geniş surətdə rəsmi bir inanıram ki, dövlət tərəfindən də buna geniş yer veriləcək. Elə doğulduğu, boyu başa çatdığı Masalı şəhərində gözəl bir təqdimat. İşlər gedir. Sizlərin kitabları. Müraciətləri mən göndərməkdə davam edirəm. Dövlət orqanları ilə mən işləməkdə davam edirəm. Mirkazım Aslanlı demişəm, Masallının ən böyük prospekti Mirkazım Aslanlı Sarəngadın olmalıdır. Bəli. Mirkazım Aslanlı Üzeyir Hacıbəyovun bu regiondan birinci və sonuncu tələbəsidir. Masalı Musiqi və İncəsənət Məktəbi Mirkazım Aslanlı adına olmalıdır. Mirkazım Aslanlı ev muzeyi olmalıdır və s. bir adı. Və kimin indi, yəqin ki o vaxtı kimin əlində nə varsa gətirib çatır. Çox arvaki. Yəqin ki necə ki piyanla ortalığa çıxıb. Başqa onun, başqa onun üçün deməli şəxsi ev əşyasında yerini tapmışam. Nə, çox gülcə. Olsa, bu da bizim həmin muzeyə hədiyə olsun Mirkazım Aslaniyə, əz tamaşaçılar Dolu qəzetində bizim əzizə boylumuz haqqında yazmışam. İnan deyirəm, üzərimiz biz olur. Mən çox sevinirəm, həqiqətən çox sevinirəm ki, heç olmazsa bu sağlığımız dövründə bu gözəl insan haqqında öyrəndik və biz sevə-sevə bu hədiyələri qəbul edirik redaksiyamız üçün. Çox gurur verəcədir ki, belə bir şəxsiyyətdir. Siz çox da gözəl vurguladı ki, yanındakı dostlarına bax bir gürgünün özü kimdir. Maraqlıdır ki, bu insanın özünün nə dərəcədə savad və elmi dərəcəsi, daxili zənginliyi var idi ki, o adamlar da ondan, mən deyərdim ki, ondan bəhrələnirlər. Çünki bizim xalqda bir ürək açıqları var, həmişə öz ideyalarında qabaqcadan bölüşürlər. Mən düşünürəm ki, o Azərbaycanımıza böyük işlər görür. Çox böyük işlər görür. Bizim gördüyümüzdən də əlavə var ki, biri. Xudaşırım müəllim, sizinlə saatlarla danışsaq, siz o qədər qaynayırsınız. Sizə çox sağ olunma deyirəm. Bir həqiqətən təşəkkürümü bilmirəm necə bildirəm. Bu qəzetlərlə az acıq da olsa iş görmüşəm deyirəm. Həm də müdürlüyünüz heç əskik olmasın. Tavuş dilində Yol Osman kitabını redaksiyasından sizə təbrik edirəm. Mən də sizin kimi bizim öndə gedənlərin bütün yazdıqlarını Lirici qəzetindən hər bir milləri kitabına nə var? Hətta 6-cı dəfədə İsa Axundovun kitabı da var. İndi çatqada gələz və onun obrun işxəsi sizə getirərəm. Hamısını bir yerə toplamışam və sizlərə ərmağan eləyirəm. Və orada olan müdürlük sizdə var ki, siz bu adımı atmışsınız. Bu yaxınlarda da bizim ilk poliqrafçı alimimiz Şəhdət Cəfərovun dəvarda sorun əhvalatı. Bunu niyə sizə gətirdim? Çünki belə bir əhvalatlar, ürək ağrıcı əhvalatlar elə onun da həyatında olub, onu xırdacı olaraq qələmə alıb. Çox istəyərdim siz də belə, sizə qabağınıza çıxan, Mirkazım və Aslanlının qabağına çıxan adamları belə bir əhvalatla yadlarda saxlayırsınız. Bu kitab Azərbaycanlı Rus Ləzgi və Talış dilində çıxır. Mən sizə ana dənizdə olan Talış dilində Şəddad Əlmalıcan sağlığı versin. Bu kitab Şəddadın mətbəsində, Bakı mətbəsində çap olunur. Kitabın keyfiyyətində. Mənə əziz və doğma olan adamdır Şəddad. Şəddad mənim çox ziyalı bir insandır. Bir alimimizlə çox yaxınam və ona lazım olanda yaxınlaşıram, onun məsləhətlərinə ehtiyacım olur.
Ve sizin de biz görüşmesek de ilk defa sizden bu kitabı gördüm. Expo Beynalxalq Kitab sergisinde istedim ki bu kitap olsun. Yaxınlaşanlar oldu, ürək ağrıdıcı bir şeydi ki sizlere bir ricamı istedim. Görünmeyen işleri görmüşsünüz. Bu bir tarih kitabı. Bu demezdim bizim masalının. Bu Azerbaycan'ın tarihleri. Xudaşirin müəllim, ürək ağrıdıcı işlerden biriydi ki, mən öz sərmayəmlə 2-3 ildir ki, Dodu Təşkilatı adından emrimci olarak bütün bizim zona özdə kitabları çıxartıram. Ve orada bu kitab bir dənə yeganə kitab idi bizim tariximiz. Məndən gəlirdilər, cavanlarımı soruşurdular, tanışım tarix haqqında sizdə nəsə var mı? Bunu göstərən kimi, ver, neçəyə verirsən deyirdi. Deyirəm, bu bir dənədir, mən sənə bunu verə bilmərəm. Axırıncı, yəni, mən özüm gəlib onu götürmüşdüm ki, saxlamışdım ki, göstərim. Onu məndən yadıma gəlmir, amma burada yəqin ki, mənim adam deyəcək. Çox xahiş edirəm, İrada xanım, bu mənə çox lazımdır. O kitabı məndən elə şəkildə aldı ki, mən bu kitabsız qalmışdım sözünüzü. Təşəkkür edirəm bu kitaba görə də. Allah bizim öndə gedən Teymur Bey Bayramdayevun, Mirkazım Aslanlı, Dəni Dəni Rəhmət eləsin. Yəni, mən də bir cüzü olaraq onun haqqında qezetdə yer verdik və bayatıları tərcümə edib. Düşünürəm ki, bundan sonra da onun zəhmət çəkib bizlərə qədər yetirib çatdığı əmanəti biz də yenidən xalqa qaytaracaq. Yəni, nəsillərə çatdıracaq. Sizin gözünüzün qabağında böyüdü Dodu redaksiyası. Dodu redaksiyası sizi qarardan tanısa da, amma mən yenə edirəm, ziyalardan biraz səhimli kişilərdən biraz qarşıram. Yəni ki, utanmadan qorxuram ki, birdən onlara düzgün olmayan bir sualla müraciət edərəm, hərəkətimlə, addımımla. Amma bir Dodu olaraq, belə deyək də bizim bu dildə deyək, Novatop sizdən böyüdü, mən Dodoyam axı da. Sizin bu Dodoya arzularınız və gördüyünüz gözünüzün qabağında 6 yaşına gəlib çatıldığıdır. Yəni, iradlarınızı da deyə bilərsiniz, məsləhətlərinizi də deyəsiniz, necə görmək istəyərdiniz? Yəni, mən bunu öz istədiyimlə atıldığım bizim tanış regionunda olan Lənkəran, Astara, Lerik Masallı, qabaq köhnə yol bağlanmamışdı, bilə sonra da gəlirdim, Cəllabada ilə gəlirdim. Yəni, bunu yenə də qəcət göndərmişəm. Yəni, bacarmışam ki, oradakı ziyalılar tapım və onlar haqqında. Mənim ən istədiyim birinci və sonuncu səhifədə mən ziyalılar haqqında verirəm. Yəni, bizim dövlətimizdə önünə gedən bizim başçımız, yəni ölkə prezidenti İlham Əliyevin fərman və sərəncamlarını verirəm. Bizim ziyalılar, əməkçi, zəhmətkeşlər haqqında verilənləri. Yəni, siz bizim bu rubrikalarla, bizim Dodu və bizim fəaliyyətimiz haqqında nə deyə bilərsiniz? Mən bunu sizə deyim. Bax, bu qədər tədqiqat işləri ki, gördünüz. Bu hələ dəryadan bir damladır. Öz yaradıcılığımın xronologiyası sizə göndərmişəm və siz bilirsiniz ki, mən kimləri araşdırmışam, nələri araşdırmışam. Və mən bu yaxınlarda masaldan Mərkəzi Kitabxanada Rayon Mədəniyyət Turizm İdarəsinin təşəbbüsü ilə rayon ziyalılarının, ictimai nümayəndələrinin, gənclərin mənlə görüşü olur. Ötən 6-cı. Mən orada da dedim. Bu qədər ki işlər mən görürəm, əvvələ mən işləmirəm. Heç bir biznesim yoxdur. Heç paybəli torpaq sahəm də yoxdur. Masalı şəhərində 6 deməli, sod torpaq sahəsi və s. mən olanım budur. Bir də ki, aldığım məvacirdə 180 manat idi, dövlət verildi, onu 220 manat edirlər. Bundan başqa mənim bir qazancım yoxdur. Bütün bu tədqiqat işlərini bu qazancla edirəm desəm, yəni ki, siz düşünərsiniz ki, mən hansı əzablarla, mənəvi, psixoloji, maddi əzablarla qarşı-qarşıyam. Amma kitablarımda da yazmışam, 6-cı gün mən məclisdə də dedim, mənlə görüşlər dedim, burada da deyirəm. Bu günə qədər, bu qədər işlər ki, görürəm və görəcəm, mənim devizim belədir. Heç kəsin bir qurtum suyu, bir istəkən çayı mənə lazım deyil. Almamışam, almayacaq onda. Almayacaq onda. Deməli, Talış xalqı üçün ən əziz, ən doğma iki ad var. Talış olan şəxs üçün iki ən əziz, ən doğma müqəddəs ad var. Bunun biri Dododur, biri Lələdir. Dodo, ana. Rus dilində deyir, mat. Anadan müqəddəs talış üçün heç nə yoxdur. Anadan ötür talış övladı hər riskə gedər. Və sizin qərisinin adı da Dododur. Və eyni zamanda da, eyni zamanda bu qəzetin redaktoru da mən neçə illərdir müşahidə edirəm, bu həqiqətən də Dodu adına layiq bir Dododur. Bu, Dodu adına layiq bir talış anasıdır. Bunu mən müşahidə edirəm, bir ziyalı kimi.
Ona göre de buna göre de. O gazet bizim için doğma olduğu kimi, anamız bizim için doğma olduğu kimi, İrada Hanım da bizim için doğma ve aziz. Çok sağ ol. Ben hamısını müşahide edirəm, hamısını görürəm, ziyarlarla söhbətlərimizdə de ben bunu deyirəm, hamımızı müzakirə edirik. Ve eyni zamanda da siz öz gazet sayfalarınızdə ben baxıram görürəm ki, başkalarının eləyə bilmədiyini, görə bilmədiyi işleri görürsünüz. Burada həm deməli, dövlətimizin gördüyü işleri işıqlandırırsınız, dövlət başçısının gördüyü işleri işıqlandırırsınız, tariximizi işıqlandırırsınız. Ondan sonra erməni qəsbkarları ilə neçə ildir vuruşuruq, o döyüş səhnələrini burada işıqlandırırsınız. Şəhidlərimizi Allah rəhmət eləsin, şəhidlərimizi işıqlandırırsınız, ziyalılara meydan verirsiniz. Həm də bizim Azərbaycanda yaşayan xalqların, mən onu da nəzərdə çatdırım ki, bizdə Alim qardaşımız var, Cuma müəllim, Saxurdu, Tat qardaşlarımız. Yəni də redaksiya məndən xahiş edirlər ki, Dodo deyir, sən bizim də Dodomuzdur. O da görür, bizim yazılarımızı yazmağa gəzətimiz yox, bax bu səhifəni ayırmışam, Saxur qardaşım, o bizim də problemləri qaldırır orada. Onlara yer verir, bizim qədəs kitablardan. Onlar da İrada xanım, siz mətbuatda da, qəzətinizdə də siz elə Talış anası olan Dodonu burada təmsil edirsiniz və Dodo olduğunuzu da əməllərinizdən sübut edirsiniz. Ona görə mən sizə, sizin qəzetin yaradıcı kollektivinə öz dərin təşəkkür edirəm. Bizim redaksiya heyətinin ən baş bizim üzvlərimizdən biri redaksiya heyətində bizdə İmamverdi Həmidovdur. İmamverdi Həmidov böyük alimdir. Məsləhət almadı. Hamısını ona gedirəm, uşaq kimi otururam qabağın. O gün gəlmişdi, mənə 3 saat məni deyilib. İmamverdi mən belə yazdım və yəni onun məsləhəti olmadan ona böyük ehtiyacım var. Elə ziyalılar və hətta bilirəm ki sizin qohumlu qəbadəriniz var. Mən bilgim oldu. Çox sevindim, həqiqətən bu nəslə. İmamverdi müəllimlə dünə də bir tədbirdə olmuşum. Çox gözəl, çox əziz boylumdur mənim. Amma İmamverdi müəllimin artıq 83 yaşı olmağına baxmayaraq, inanın kabinetə girəndə Dodo redaksiyasına, o balaca bir oğlan olur. Dodo, necəsən Dodo? Çox hoş Dodo. Onun bu sözü deməyinə, sizin vurğuladığınız kimi, mən heç bir yerdən maliyyə almıram. Heç bir maaşım yox redaksiyanın da. Amma bu şirin sözə ehtiyacım olub. Yəni, məsələn, bu kitabın tərcüməsində mən 200 manat məvacib almışam. Evet. Bu illəri, bu ayın qəcətini bu məvacibdən, yəni, necə bir müəllimə də takdir etmişəm ki, Bəşadat müəllim, nə yaxşı sən bulu vaxtında verdin fevral ayının otağını, bulu qəcətini. Yəni, bununla o bizim axsaqqalarımız, bizim öndə gedənlərimiz, yəni sizin gözəl sözünüz var, mənim alnım açıq, yani üzüm ağdır. Üzüm ağdır. Ve internet sayfalarında da elektron deyil, gazet deyilir. İlk sayt da var. Sayt bir ildir. Ben tamaşaçılara bunu da çatdırım. Maliyyə hesabından, dizayn hesabından doldurulub. Yani özüm ağdım bir panelə girebilirim. Ama Dodo TV'de, gazetti. Gazetimiz de Azərbaycan Mətbuat Media Agentliyindən keçib. Yani bir media agentliyindən olarak keçirilir bu gazetim. Benim hemen başka dövlət reyestrinin keçen bir gazetti. Hem de Ədliyyə Nazirliyi Qeydiyyatına keçim. Təzəlik nə isə qanuna əsasən Azərbaycan Respublikasının verdiği media agentliyinin reyestrinin keçen bir gazetti. Bacardığım kadar distansiyadan çıkmamak. Amma bu hər şeyi həll eləmir. Qalan belə işlərdir, əzizlərim. Amma bu tarixdə biz də bir gün bugün gedəcək. Minnətdaram, mənə vaxt ayırdı. Mən də sizə minnətdaram, təşəkkür edirəm. Böyük zəhmət çəkmişsiniz, mənə diqqət ehtiram göstərmişsiniz. Mən bütün qədir bilən insanları sevirəm. İmamverdi müəllim bizim böyük üzrüksəm, həm yazıçımızdır, həm şərşünasımızdır, həm alimimizdir. Və onun 80 illik yübireyinə mən onun həyat yaradıcılığını araşdırmışam. Və o Şəfəq jurnalında dərc olundu. Dərc olundu. Özü oxudu və çox razı qaldı. Mən o materialı sizə göndərərəm, o sizin qəzetdə qoy gəlsin. Verərsiniz, mən onun yübileyində gücüm ona çatdı. Pandemiya dövrüydü. Yazılar verdim onun haqqında. Və Dodo redaksiyası adından bir təbriknamə də öz mühürümüzlə ona yazıb onu bacardım. Bəli, mən həm Azərbaycan dində, həm Rus dində yazmışam bu məqalə. Çox gözəldir. Mən belə sevərək minnətdaram. Çünki o da lazım dəyərini almalıydı. Pandemiya dövrünə düşdü. Çox sağ olun vaxt ayırdığınıza görə. Əziz tamaşaçılar, bu günləri Dodo TV Masalı şəhərindədir. Bizim gözəl alimimiz, tədqiqatçı alimimiz, mən sizinlə belə verəcəm, Xudaşirin müəllimin yazdığı gözəl sənət, Xudaşirin Cəbiyevin, Mirk Kazım Aslanlı haqqında, bu gözəl sənət əsəri haqqında sizlər üçün azacıq da olsa məlumatlandırdım. Gələn görüşlərimizdə qədər bu görüşlərimiz silsilə canlı yayında davam edəcək. Xoşça qalın, Allah amanında. Sağ olun. Görüşlərə qədər.